Şüara surəsində Həzrəti İbrahimin duasıdır. Buyurur, əlin açdı Allaha. Dedi ki, çox böyük bir məsələdir ya bu məsələ. Buyurdu ki, vəc əlli lisanə sidqin fil axirin. İlahi, mənə axirə zaman ümmətində haqqa dəvət eləyən bir dil verir. Duaya bax. Həzrəti İbrahimə imamət məqamı verilib. Allaha deyir ki, ilahi, mənə axirə zamanda haqqa dəvət eləyən bir dil verir. Ayəni İmam Sadiq ə.səlam təfsir edir, deyir ki, bu ayədəki lisan-ı sidqdən məqsəd Həzrət Əli ə.səlamdır. Bu duanı elədi, istəyi qəbul oldu, olmadı. İstəyi qəbul oldu. Və vəhəbna ləhum min rəhmətina və cəəlna ləhum lisan-ı sidqin əliyya. Biz öz rəhmətimizdən lisan-ı sidqi, yəni əlini sənə əta elədik, verdik.